Azərbaycan Real Xəbərlərinin verdiyi məlumata əsasən koronavirusa qarşı ilk peyvənd edilən şəxs Vaksinologiya Mərkəzinin direktoru Kaysar Tabinov olub. Ona Avstraliyada hazırlanmış və indiki klinik sınaqların ilk mərhələsində olan COVAX-19 vaksini vurulub. Ölkədə koronavirusa yoluxanların sayı 90.367 nəfərə çatıb. 60.000-dən çox xəstə sağalıb, 793 nəfər bu virustan həyatını itirib. Xatırladaq ki, Qazaxıstanda koronavirus vaksinin hazırlanması istiqamətində iş aparılır. Peyvəndin kliniki sınaqlarına sentyabr ayında başlanılması planlaşdırılır.